Sizde problem neden ibaretti? Problem odur ki 6 ildir benim dividendimi vermiş. Bizim dividendimizi 6 ildir bunlar süründürür. Bir köpük de vermir bize. Bize değer keş yoktu. Ona göre de biz de gelmişik. Bunların seferliğine, İsveç'le seferliğine. Bir de 25 ilde 3 defa aksiye verip bize. 17-18 ildir bizi alladı. Bu ilk gelenir. Bu ilk gelenir. Vermiyor. Vermiyor. Her defa da bizi alladılar. Ona da bizim orada zavod gelirleştiren zavoddu. Her milyonlarına pul gelir. Siz şikayeti kime bildirmek istiyorsunuz? Biz İsveç seferliğine bildirmek istiyoruz. Sizin burada olduğunuzu polisler adam bildirmek gelmişsiniz. Burada yarışanda bildirmek şeyler. Maşından şöyle geldik ki bununla gözlüyorlar burada. 5 nefer bu dakika bizi kabul edecekler. 5 nefer de gittiler Prizler Parti'ne. Biz şikayetimiz Hosum Azerbaycan'dandı. 6 ildir dividend verilmiş. Ümumiyyətlə gəldiklər 20 il ərzində 4 dəfə dividend verirlər. Bizim bölüşülməmiş mənfəət var ki, hansı ki onları dividend şəklində verməlidirlər. 95 milyon manat. Soruşuruq, deyirlər ki, tikinti ayırmışıq. Yəni biz gəlir də ora gedir. Biz dəfələrlə, zavod rəhbərlə də görüşmüşük. Fikirlərini bildirmişik. 320 nəfər narazı səhmdar var. Fiziki şəxslər. Bunlar 20 il ərzində vəziyyəti ilə gətirirlər ki, dividend verməməklə. Hamısı yaxşı insanlardır. Ucuz qiymətə səhmləri satırlar. Və 14%-dən düşmüşük 7%-ə. Məktublar yazırıq. Ümumi yığıncaq çağırılır, səsimiz eşidilmir. Deyirlər ki, zavod rəhbərliyinə müraciət edin. Zavod rəhbərliyinə müraciət edirik. Neçə dəfə eləmişik? Adi fikirləşir. Bir ton sementin maya dəyərini öyrənmək istəyirik. Və distributorlara neçəyə satırlar. O sual nədir ki, vermirlər. Vergi nə qədər pul keçirilir? Onu bizə vermirlər. Deyir, kompensasiya verir. Yəni biz zavod rəhbərliyindən şikayət edirik. Zavod işləyir, gəlirlə işləyir. Hüquqlarımız pozulur. Adi səhmdar kimi hüquqlarımız, bizim dividend almaq hüququmuz var. Bizim istənilən sual verib ona cavab almaq hüququmuz var. Amma heç bir cavablandırmırlar suallarımızı. Ona görə də son sözümüzü səfirlik vasitəsilə rəhbərliyə çatdırmaq istəyirik.